Bakıda ictimai iştirakçılıq, şəffaflıq, hesabatlıq və informasiya açıqlığı mövzusunda konfrans keçirilib. Konfransın əsas məqsədi dövlət qurumlarında ictimai iştirakçılığın və informasiya açıqlığının inkişaf etdirilməsidir. Layihə çərçivəsində biz dövlət qurumlarında olan ictimai iştirakçılıq fəaliyyətinə bağlı monitorinqlər aparmışıq. Monitorinqlərin nəticəsində məlum olmuşdur ki, dövlət qurumlarının fəaliyyətlərində qeyri-hökumət təşkilatlarının və digər vətəndaş cəmiyyəti təşkilatlarının iştirakçılığı artmışdır. Bizim monitorinqlər göstərir ki, bu sahədə də ciddi uğurlar var, amma ümumilikdə biz hesab edirik ki, yaxşı nümunələrin yaradılması üçün də birgə tərəfdaşlıq vacibdir. İctimai iştirakçılığın təmin edilməsi istiqamətində son illər ərzində ciddi addımlar atılıb. Açıq hökumətin təşviqinə dair 2020-2022-ci illər üçün milli fəaliyyət planı əsasən ictimai şuraların sayı əhəmiyyətli dərəcədə artıb və fəaliyyət dairəsi genişlənib. Gələcəkdə əlbəttə ki, ictimai şuralar daha peşəkar səviyyədə fəaliyyət göstərəcək və dövlət orqanlarının fəaliyyətlərini daha yaxşı quracaqlar, kommunikasiya imkanları daha da genişlənəcəkdir. Eyni zamanda məlumata çatımlıqla bağlı məsələlər də öz əlini tapacaqdır ki, bunun nəticəsində şübhəsiz ki, ictimai şuralar həm tövbə verə biləcəkdir, həm də eyni zamanda doğrudan real nəzarət ilə ictimai nəzarət həyata keçirən bir təsisata da çevrilmək imkanına malik olacaqdır. Konfransda ictimai iştirakçılıq sahəsində səmərəli və maarifləndirmə fəaliyyətinə görə dövlət qurumları ictimai şura sədrləri həmçinin Azərbaycan televiziyası da təltif edilib. Tərlan Mahmudova, Emin Tağıyev, Telesəhər.